Bu günlərim Azərbaycan Xalq Ədəbiyyatının Təşkilat Komitəsinin sədri, qurultaya hazırlıq üzrə Təşkilat Komitəsinin sədri uzun müddətli müayinə və müalicə altında, həkim nəzarətində siyasi fəaliyyətində bir qədər belə deyərdim də fasilə vermiş, o da səhhəti ilə bağlı. İskəndər bəy bütün müayinə və müalicəsini bitirib Azərbaycana gəlib və bugündən olaraq aktiv fəaliyyətə başlayır. Aktiv siyasi fəaliyyətə başlayır, bu barədə özünü geniş məlumat verəcəkdir. Və İskəndər bəyin burada olmadığı təxminən 4 ay, 5 gün ki, müddət ki vardı. Həmin o müddət ərəfəsində müxtəlif suallar ortalara çıxmışdı, müxtəlif şayələr qərəzli insanlar yayırdı, məqsədli şəkildə yayırdı və s. Bu kimi yaranmış suallara İskəndər bəy cavab verəcəkdir. Hazırda İskəndər bəyə sözü verirəm. İskəndər bəyə sözünü tanışıqlı nitqini bitirdikdən sonra kimlərin də sualı varsa, İskəndər bəy burada olmayanda verə bilmədiyi də suallar varsa, buyurub növbə əsasında da verə bilər. Diqqətə görə minnətdarım. Buyurun, Şəmkədən, söz sizdə. Sağ olun, çox sağ olun. Təklifimizi qəbul edib gəldiyinizə görə minnətdarım. Mən həməşə qeybətdə kənar olmuşam, qeybət qılmaq üçün, qeybət qırmaq üçün də bura gəlməmişəm. Mən sadəcə olaraq maci olman yerini sənədlərlə gəlmişəm. Birinci dəfə mən Bakıda ürək açılmamazlığından xəstəxanə çıxmışam. Burada mənə cərrahə əməliyyat eləmək istəyiblər. Birinci gün yox, ikinci gün. Sonra Adil Qeybullah professor, professor Salim gəlib məni qoymadı ki, qəqrət eləməyə, sənə qəyaliyyətin çoxdur, stolda qalarsan. Və məni Türkiyəyə götürdülər. Türkiyədə insan hospital, internasional deyilən Amerika ilə Türkiyə doktorları Qurxanı ilə bir yerdə hospital açıblar. Həmən hospitala daxil olmuşam, deməli, ayın eşi, ayın 10-u 4-cü ay, şey, 5-ci ay. Həkimim olub professor, doktor, polkovnik Mustafa Kemal. Orada mənim bütün hər şeyi yoxlayandan sonra konsulum keçirib deyiblər ki, əməliyyat eləmək olmaz, ürək çox zəifdir. Mənə həmən hospitalın hesabına Yalova deyilən yer var, Bağdadı, orada terminal sular var, dağ havası var, ora yazıqlar, 12 gün ora getmişəm. Terminal su dərməsiyə təcrübənməsin, bizim Kəlbəcərin isti suyu kimi götürdür. Əfsuslar olsun, gələ isti su, bizim Kəlbəcər isti su onunla yaxşı idi. 12 gündən sonra gəlmişəm yenə həmən hospitalda, deyiblər əməliyyat eləmək olmaz, yenə də dağ şəraitində hava qəbul eləmsən. Bakıya qayıdıb Şamaxıya getmişəm, Şamaxıya gedəndə də ayağım orada sınıf, 2 dəfə komaya düşmüşəm. Yenə də professor Aqıl Qeydullahın sahəsində komadan çıxmışam, təcil yardımda olmuşam. Bir şey də sizə qeyd edeyim ki, mənə rəhmətə gedəndən sonra 2 dəfə Şamaxıya gedirəm, ikisində də qoçam sənir. Və yenidən təzdən Türkiyəyə məni götürüblər, Acıbadəm, Avropa Acıbadəm qospları deyilən yerə. Orada bir həftə ürəyimi yuyurlar, sonra ürəkdən birinci əsas damardan cərrahi əməliyyat edib, ürəyi 50% damarı, 50% bərpə ediblər. Bu 2 damarda burada sənədlərdə var, istəyirsiniz, tanış ola bilərsiniz. Birində qan işləməyi 10-90-adır, bu besində 20-80-adır. Amma 50-50-yə icazə verdi ki, mənim bağırsağımda olan şişi götürə bilsinlər və həmən Acıbadəmdə danışdı, 2 gün əsrə cərrahi əməliyyat olmalıdır. Sonra oradakı millətçilərə məlum oldu ki, cərrah erməni məşəhəri insandı, məni təcili Bursa'ya götürdülər. 35 minlə deyilən əməliyyatı mağa 12.500 ilərdən Bursa'da və 300 qramlıq bir ət çıxartdılar, burada şəkilləri var, baxa bilərsiniz. Deməli, sonra başqa bir yerdən əməliyyat oldu, 3 dənə əməliyyatın 3-ü də müfəqqətli keçdi. Hər üçündə professorlar iştirak edirdi, yəni professorlar eləyibdi. Əlif xanım eləyibdi, Kemal bəy eləyibdi və digərləri. Ondan sonra mənə xəstəxanadan çıxandan sonra gəldim 27-sinə, axırıncı deməli gün idi mənim Türkiyədə qala bilmək günüm. İstanbulda bilet almaq istəyəndə mənə bilet vermədilər ki, xəstəsən, səni samolyota qoymaq olmaz. Mənim üçün də təcrübə idi ki, onlar haradan dedilər ki, mən xəstəyəm. Bir də Bursa'ya qayıdıq, burada kağızlar, həm xəstəxanadan kağız aldıq ki,
mən Bakıya uça bilərəm. Və Bakıya uçdum. Bakıya gələndən sonra axşamın mənə kağız gətirilər ki, 22 sentyabr mən Bakıdan maşın sürərkən küçə hərəkət qaydasını pozmuşam. Maşın şəklində çəkiblər və 20 manat cərimə olunur. Mən elə bildim bu təsadüfdür. Sonra Bakıda gedən söhbətləri biləndən sonraki bəzi hökumətin göstərişinlə, yəni göstərişinə olmadan deyiblər ki, İskəndər Həmidov içəri getməyib, Azərbaycandadır, gizlənir, götürüb protokol yazıblar. Mən də məcbur oldum, həmən protokol yazılan yerə müraciət elədim və kağızı çatdım, qoydum qabağına ki, ayın 20-sində mən cərrahi əməliyyatda olmuşam Bursada, 26-sına kimi. Mən nəfər oldu, cərrahi əməliyyatçısı olmam durdum. Mərmərə dənizini üzdüm, keçdim İstanbula. İstanbuldan samolyotla gəldim Bakıya. Bakıya maşın sürdüm, 20 manat cərimə elədilər, bir də qayıtdım, getdim, əməliyyat davam elədim. Başa düşdüm ki, bu quruluş bir kampaniyanın davamıdır, yəni tərkib bir hissəsidir. Bir hissəsi deyir, mən burada yoxam, şey, müalicədə yoxam, heç ara getməyib, Bakıda gizlənir, buradan da protokol yazılır. Protokol da buradadır, əgər maraqlansanız, yəni şəkil, maşın şəkilində. Buradadır, protokoldur. Bunu, yəni deyirəm, qeybəti qoyaqıra, qoy deyilənlərin öz vicdanının qarşısında özlərə cavab versinlər. Sonra bir şahıya gəzdi ki, deyəmə 300 min, 200 min pul verirəm, mən qarğa çəkilmişəm. Özə o şahıyanı yiyən adamlar mənə çox yaxşı tanıyırlar və mənim qiymətini bilirlər. Hər malın öz qiyməti var. Əgər Azərbaycan siyasətçiləri özlərinə əntara kimi, mal kimi baxırlarsa, mənim qiymətim 300 milyondur. 200-300 min deyil. Özdə deyən adamlar məni hamıdan yaxşı tanıyırlar. 5 il bundan qabaq, 10 il bundan qabaq, mən onların hamısının cibinə pul qoymuşam. Elə olub aparatur alınmıyor, aparatur alınmıyor, heç deyilmiyor pul qaldım. Mənim yanı nə tərxası, nə qədər mən basit bir insanam ki, 200-300 min alam. Alaram 20 milyon, 30 milyon, 50 milyon. Ancaq mən sizə bax, vicdanımın qarşısında və sizin qarşısında söz verirəm. Hələ mənə böyünə kimi heç kəs təhlib eləməyib pul. Bilmirəm, elə işindirəm, falan kəsə təhlib olundu, falan kəsə təhlib olundu. Mənə təhlib eləyən olmuyor. Təhlib eləyən olsa bir baxaraq. Amma mən istəyən sunmam təhlib eləyənlər. 200-300 min yox. Sonra bir hissəsi deyirdi ki, İskəndərin cipi var. Bax, burada ne deyək ki? Havaq mənim maşınım olmuyor. Məndə ən az olanda iki tane maşınım olur haqda. Onun biri mütləq cip olur. Biri də S-class olur. Ən baxalı maşın. İndi bu Türkiyədə maliyyə nələ qədər S-class satmış, amma sizə söz verirəm ki, yerini beynimdə alaşır. Mənim, biz kimsə insan kimi yaşamaq istəyir, babat yaşayırsa, hökmən özünü satmalıdır. Hələ dünyanın o qədər pul istehsal olunmuyor ki, mənə kimsə satın ala bilər. Bu çox çətin məsələdir. Məni dostluqla təəccübləndirmək olar, insanlıqla təəccübləndirmək olar, məni döyüb təəccübləndirmək olar. Amma pulla məni heç kəs təəccübləndirə bilməz, çünki gözüm açıb pulun içində büyümüşəm. Gözüm açıb pul görmüşəm, vəzifəmdə pullu vəzif olub, dədəm babamdan da olubdu, qardaşlarımdan da olubdu, yəni bir müalicənin pulunu qaldı, ən maraqlı bilirəm ki, bu müalicənin pulunu kim verir, bu sual çıxacaq ortalığa. Birinci müalicə məndə aparır cəmi cümlətən 24 min dolar. Burada var kağızlar hamısı, yenə də tanış ola bilərsiniz. Profesor Polkovnik Qarabağda kapitan olan vaxtı bizim xəstələri cərrah əməliyyat aparıb, mənə tanıdı, getdi, qospitalına danışdı, dedi, nə mənə, nə personala bir manat lazım deyil. Dərmanla palatanın pulu nə qət edir? Dedilər, 4500. 4500 dolları orada millətçilər keçir. Dururlar, bunu Adil Səməd Vəlidən soruşa bilərsiniz, Adildən soruşa bilərsiniz. Sonra 35 min dollara deyilən cərrahi əməliyyatı məni götürdülər Bursiya, 12.500-a yenə də orada Azərbaycanlılar yığıldı. Onların içində İran Azərbaycanlılar da var idi, onların içində Türk millətçiləri də var idi. Mənim özümün pulum var idi, yəni özüm pulu verir. Məni qoymadılar ki, sən müsavirsən, onlar ona saxlayırlar. Onlar ürəkdə ikinci, üçüncü əməliyyat yenə 4.500 əmələ gəldi Acıbadəmdə. And olsun Allah'a deyirlər, mən bilmirəm ki, onun dövlət baxçalı keçirib, yaxın o millətçilərin hansı keçirib deyir. Amma pulum vardı, buradan da gedirəmizə keçirə bilərdim. Çox maraqlıdır ki, deyərlər ki, hansı qasinsada, baxalı qasinsada qalmışsan, oteldə qalmışsan. Orada iş elə qurublar ki, Azərbaycan Səhiyyə Nazirliyi deyil. Qospitalın özü ən gözəl oteldə sayır tuturlar. Cərrahi əməliyyata qədər, iki gündən sonra qalmış götürürlər palataya. Sonra cərrahi əməliyyat keçirirlər. Cərrahi əməliyyat keçirən yerdə mavi üç nəfər orada millətçilər axarana vermişdir. O erməni çıxandan sonra silahın azadından
İbrahim bəy ilə Mustafa bəy idi. Orada qustalının yeməkxanasında mənə ayrı yemək bişirirdilər. Onlara gəlib zakazla bişirirdilər. Yenə də qustalın hesabına. Yəni orada hər şey insana xidmətə yönəlibdir. Qaldı, indi əgər kimsə mənə pul vermək istəyirsə, mən burada gəlsin desin. Bax, sizin gözünüzün qabağında alacaq. Amma pul gətsin. 50 milyon, 60 milyon, 100 milyon, 200 milyon, 200 milyon puldur. 200 milyon, nə bilim, bir qulaq başı bir, bir ayıq gedib gəzərsə, bu qədər alçaqlı, bu qədər nanəzirli. Özə tanıyan adamlar deyim onu. Tanımayan adam deyəndə adama təsir eləmir. Sən mənim evimdə olursan, dədə-baba bir-birinin evinə gedib gəlmişik. Bir-biri tanıyırıq. Sizin heç birinizin maşınınız olmayanda hələ xalç şəhərinin vaxtında mənim maşında gəziblər. Mənim 76-cı ildə Mercedesim olub. Sən türmədən çıxanda mən Mercedeslə səni qarşılamışam 90-cı ildə. Birdən belə mənim maşınım cəmiyyətə dilləndir. Günə var, cipim də var, yerəm. Eskası satmışam, BMW alacaq. Əgər pulum imkan versə, sabah samolyot olacaq. Mən nədir? Aşivik inqilabı eləyəm. Və insanların yaşamağına manicil eləmək istəyəm. Mən kürsü hesabına, xalqı soyanlara qarşı mübarizə aparıram. Baş işlədi, ağır işlədi, pul qazanların Allah xoş olsun. 5 dəfə Allah xoş olsun. Sonra bir çox qəribə və çox gülməli bir işidir ki, Rəsul Qüliyev ağasının əlindən İskəndər Həmidovun əraqdır. Ağası buradadır, Rəsul Qüliyev yoxdur. Rəsul Qüliyevin Allah xoşdur. Birinci Rəsul Qüliyevin Allah xoşdur, 93-cü ildə görmüşəm. Bizə gəlib, Heydər Əliyev ona mənə vəzifə təhlil edib, mən Rəsul Qüliyev sağlıdır, ələqə yararlıdırsın, demişəm ki, mən adamla işləri keçəm. Ağası da buradadır, soruşurum ağasiyyətdən görürüm, Rəsul Qüliyev mənə pul yollu, yoxsa mən bunlara pul edəcəm. Nəsiz verirsin, Rəsul Qüliyev yollamış. Buradadır, olanda bir-birinin cibinə xəşli qoyurum, olmuyor pul, mən ondan almışam. Rəsul Qüliyev istəyənləri satın ala bilməz, bu mümkün olan şeydir. Bu şeylə bir cəhd eləməyir, mən də heç eləsə də yaxın qoymaram. Mənim biraz köhnə adamım, mənim 92. Suallar olacaq. 93-cü ildə mənim yadımdan çıxmıyıb. 93-cü ildə o rəhmətlik bəyin hakimiyyətin getməyində kimin nə rolu var, mən hesab yadımdan çıxartmamışam, onu çıxartmayacağım da. Baxmayaraq ki, mən onda işləmirdim, mən hakimiyyətdə böyüldüm, tamamilə qıraqdaydım. Amma mən yaxşılığı heç vaxt yaddan çıxmıyıb, mən pisliyi də çalışam ki, yadımdan çıxartmayacağım. İndi suallarınıza cavab vermək hazıram. Mən izninizlə bir tarih qafarlı versin informasiya gətirdiyi, eyni zamanda Hürriyyət TV operatorluğundadır. Sizincə bir fikir işlətdiniz, pul versələr götürərəm. Mənim dəyərim 30 milyon dediniz, 3 milyon. Yox, azı. Azı, daha çox bəlkə də deyə bilərdim. Buradan sanki belə bir yeni bir mövzu açırsın ictimaiyyətə. Açıram. Pul versələr nəsə eləyərəm. Bəli. Bu nə məsələdir? Çox gözəl, 30 milyon gəlsib mənə versələr. Kimə mesaj verirsiniz? Deyim, həmən həm pul vermək istəyənlərə. 30 milyonu mən sizə vicdanıma qarşısında tamamilə məsuliyyətlə deyirəm. Götürərəm onu 29 milyonla Azərbaycan xalq hərəkətinə xərcləyərəm. 1 milyonla da sizə xərcləyərəm, mənim gündə reklam edirəm. O artırım da. Amma onu verən şərt qoyacaq qarşıda. Mən şərt qoyacaq, xanım, mənə şərt qoyacaq. Bu sizə də söz deyir, məyənə deyir, mənə yaxşılıqla təcrübləndirmək olmaq. 30 ildə əgər mənə şərt qəbul etdirə bilmirsə, 70-dən sonra mənə nə şərt qəbul etdirə bilərlər. Mənim bir ayağım o dünyadadır. Ona görə mən bilirəm, sağ ol mənim bacım. Xəbərim var sizin belə işlərim də. Mən onu səmimi qəhlə deyirəm, onu xəstələrəm cəmaatı. Ən azı bir klinik açalım cəmaat, heç olmasa müalicəsini eləyək. İndi görün məni kimi nə qədər Azərbaycanda xəstə var, baxımsızlığın üzündən dünyasını dəyişib. Nə qədər adamların balaları xəstədir. Mən Türkiyədə buraya düşdüm ki, bu bir xəstəlik deyil. Yəni bunun vaxtında qarşısını almaq olar. Baxımsızlıq üzündən insanlar dünyasını dəyişib. Buyurun, təzə sizə qayda oldu sizin dediğin gəlsin. Buyurun, Cavid. Cavid Əhmədoğlu, TV8. Cənab General, siz ölkədə olmayanda belə bir məlumatlar yayılırdı ki, siz belə deyə, Asif bəylə polis rəisində 30 min pul almışsınız. Eyni zamanda da Cavid Qurbanov sizə 35 min pul verir və bunun qarşılığında siz, bilmirəm, öhdəliyi mi götürmüşsünüz, yoxsa nəsə eləyərsiniz və Asif bəy sizi girov saxlayır. İstərdə Asif bəy də bu iddiamlara cavab versin, yəni bu nə məsələdir? Polis rəisimizə 30 min verir, yoxsa biz polis rəisimizə? Onlar sizə verib, hər ayda verir. Bu çox təcrüblü Azərbaycanda analogiyası olmayan bir söhbətdir ki, polis rəisi adama pul verir. Adətən polis rəisinə pul verirlər.
belə deseydilər biraz inandırıcı idi. Hərəkatın üzvləri bildirmişdi xarici yollarla. Cavid Qurbanovu mən axırıncı dəfə 93-cü ildə Kəlbəcər işğalına sonra görmüşəm. Ondan sonra onun yolu ayrı hakimiyyətdədir. Biz hələ mən Cavid Qurbanovdan sizcə 35 min götürərəm. Bayaqları xanım sual verdi ki, təzə bir mövzu açırsan. Bəli. Yaxud Ağasib bəy mənim həyatımda çox istəyirəm, cavan oğlandı gələcəyinizdə. Məni girov saxlaya bilər. Bəs bu məsələ hardan qaynaqlanır? Hər halda bir elif girov saxlaya bilmədi onu ki. Çıxdım gələ sözümü dedim. İndi nə oldu Ağasib bəy mənim girov saxlayası oldu. Bu hamısı bilsən kimdir? İnsanların, bəzi insanların, bizim insanlar çox gözəl insanların, amma bəzilərinin daxilində o qədər çirkab var ki, o çirkabı özünün xəyalından keçən çirkabı kimisə adına yaxınlar. Bizim qadınların, dünyanın ən gözəl qadınları Azərbaycan qadındır. Birdən elə söhbət edirlər ki, elə sən ağızın calasan. Qardaşının, ərinin, balasının namusunu qoyan Azərbaycan qadının haqqında bir də görsən, birinə görə pis söz danışan. Bu, o danışan insanlara mən fikir vermək istəmirəm. Yaxşı eləmiş. Rast ki, belə deyirlər. Mən Asif bəyim girov, mən sənim girovlandım, Asif bəyim girovlandım. Amma bu polis rəisi niyə pul verməlidir bizə? Bu mənim üçün təcrübüdür. Yenə deseydir Asif bəyin İskəndərdən polis rəisi 30 min alıb rayona sonra gedənlər, bu biraz oxşarlı olardı. Çünki bizim polis heç kəsə bir manat verən deyil, almağı bacarır, verməyi bacarır. Boş-boş şey. Hərəkatın üzvləri bildirmişdi. Yəni, İstifə vermişdi üzvləri. Biri deyil. Yox, bizə müsahibəsində bildirmişdilər. Sən canım onlara deyin, gəlsin 35 mili bilər. Xəşləyə bilmirəm, gəlsin aldım 35 mili olmaq böyük şey. Buyur, bizim Kəlbəcər, bir də üzvüşəm, Kəlbəcər işqal olanda, bizdə Kəlbəcərdə bir aflaslı kəndi var. Çox yumurlu kətdi. İndi bunlar türməyə mənim yanıma gəlirlər, bunları polis saxlayır, deyir ki, ara gelsin, deyir İskəndər bəyin türmədə yanına gedər. Deyir, Kəlbəcəri satıb siz də onun yanına gedirsiniz. Deyir ki, deyir, satdı oxunun, mən də payımı alam, nə Kəlbəcəri, indi gəlsin onu payı verək. 35 min adam bilsən kim deyir, adam pul görmür. 35 min puldur. Deyir, burada siz de. 35 min bir xanımın, gözəl bir xanımın bir aylıq ətri doxusudur. O pul görmüyüb, həyat görmüyüb 35 min adı çəkir. Yəni, getirsəyir 3 milyon yarım dəst yanıydı. İskəndər bəy, demək, mən bəlkə biraz gecikdim, amma bəlkə gecikmədim. Yox, gecikmə məsələsi deyil, ola bilər. Ola bilər ki, yəni hansısa fikrinizi ötürmüşəm, ona görə deyəm. Amma mən belə anlaşıldı ki, sizin eşitdiyim çıxışınızdan, barənizə sizin əməliyyatda olarkən, xəstəxanada olarkən gidən şayələrə bir aydınlıq gətirmə məsələsidir konfrans. Eyni zamanda siz bugün qeyd etdiniz ki, yenicə hansısa plan, hansı, kimlərsə sizə qarşı belə bir çıxışlar edir. Bu planlar harda hazırlanır və sizə qarşı bu cür çıxışların olması hansı məqsədi daşıyır, xahiş edirəm bu barədə. Yəni, əgər fikirləriniz varsa. Harda hazırlanmağını deyə bilmərəm. Niyə danışdıqlarını da deyə bilmərəm. Amma Allah canlarını sar eləsin, gündəmdə saxlayıbdır məni. İnsan ən pis şey insana bir genəllik təsdir. Təsir edir. Səni tərifləyənlər də xoşdur, səni pisləndə də gündəmdə saxlayırlar. O adamlara mən sağ ol deyirəm, məni gündəmdə saxlayırlar. Yenə deyirəm, daxili çirkabından başqasını ölçməsinlər. 72 yaşında adam satılmaz. 72 yaşında adam çünki o ahirəti fikirləşir. Artıq o dünyanı fikirləşir. Baya mən sizə qeyd edirdim, siz o episodu bıraxdınız. Mən deyirsiniz ki, yoldaşım rəhmətə gedir, tanıdınız. İkindir, mən onsuz Şamaxıya gedirəm, içində də qılçam sanır. Mən biraz Allahdan qorxuram, Allahın bizə verdiyi haqdan qorxuram. Ona görə o adamların harada hazırlanmağı, kim tərəfindən hazırlanmağı, mən inanmıram ki, o hakimiyyətin yukarı işlərini hazırlayır. Amma Əli Həsənovlar var, nə biləm, o qətə buyruq bulayanlar var ki, onlar hazırlayır. Artıq AXC, Azərbaycan Xalq Hərəkatı parçalandı. Bu barədə fikirlər var, yəni bunu mən demirəm. Nə fikir deyirəmsə, ictimaiyyətdən gələn, elə siyasilərin özündən gələn fikirləri sizə deyəcəm. Parçalandı artıq bu hərəkat heç nə edə bilməyəcək. Yəni bu fikirlər var. Sizin parçalanmış bir hərəkatın və onun önündə gedən 72 yaşlı İskəndər Həmidov kim üçün təhlükədir? Vallahi, ola bilər yaxud. Mən xanım, biraz sizi savadlı bilirəm, biraz da dünya görmüşlü bilirəm. Əgər biz təhlükədə öldüksə, 100 nəfəri birdən niyə həbs edirdilər? Əgər Azərbaycan Xalq Hərəkatı təhlükə törətmədisə, bizim adamları aparıb 30 sutka verir, topa niyə verirdilər? Rayonlardan gətirib 15-15 sutka niyə verirdilər? İndi keçin o bir otağa görün ki, Afrin parçalanmıyor. 1898-ci ildə Belarusiyada Bolşeviklərin qurultayı olur.
orada bir məsələni səsə qoyurlar. Səsə qoymamışdan qabaq Leninə yaxınlaşıb deyirlər ki, bunu səsə qoymayaq. Parçalanma olar. Deyir ki, birləşməmişdən qabaq parçalanmaq lazımdır. Səsə qoyurlar, orada bolşeviklər, menşeviklər ortalığa çıxır. Lenin tərəfdarları bolşevik olur, Leninə əksinə olanlar menşevik olur. Axırda da bolşeviklər qalib gəldilər. İndi bolşeviklər bizik, hamımız buradayıq. O bir otaqda 20 dənə xalq rəhbərliyinin idarə heyətinin üzvü var. Parçalanlar getdilər, Allah işlərinə kömək eləsin. Kim nə məqsədlə getdi, yenə də kömək olsun. Hələnin öz adı var. Bu dünyadan hələ öz adı bilir. Qaldı xalq hərəkəti təhlükə olmasaydı, xalq hərəkəti maraq doğurmasaydı, nə İskəndər Həmidə vaxtında, nə xalq hərəkəti haqqında danışmazdılar. Minlərlə partiya var, yada düşür. Əgər bizim haqqımıza mənfi danışırlarsa, bizə qarşı hansısa bir rıçaqı işə salırlarsa, nə edirlərsə, deməli biz varıq. Biz gündəmdəyik, biz gündəmi dəyişə bilərik. Sözsüz ki, tək yox. Eyni fikirlilər, yəni həmkarlarımız da bilinir də. Mən inanmıram ki, biz fikirdən yayılmışıq, yayılmamışıq. Yayınsaydık, yada salmazdılar bizi. Hiç böyle siz de gelmezdiniz. Yok, bizim yadınızdasınız. Çok sağ ol, Tarakalım. İstanbul'a ödeyse, buyurun babam. Teşekkür ederim. Nurlan Zafer, ANTV. İskender Bey, bu demek olarak 4 ay, 5 gün haradasa burada olmadınız. Bu qayıtdıqdan sonra Azərbaycan Xalq Hərəkatının hazırki durumu, sizin olmadığı müddətdəki durumu sizi qani etdi mi? Bu birinci sualım. İkinci sualım isə ondan ibarətdir ki, fərd olaraq, xalq hərəkatı olaraq soruşma, fərd olaraq ayın 8-ci olacaq aksiyaya münasibətiniz necədir? Birinci, Azərbaycan Xalq Hərəkatı mən olmadığım müddətdə çox səmərəli, gözəl işləyiblər. Burada Azərbaycan Xalq Hərəkatı İndar Heyətinin bütün üzvlərində rolu var. 60 rayonu əhatə edirlər, 60 rayonda qurultay nümayəndələri seçiblər. Hanımın da sualına cavab olaraq deyirək. Və qurultaya hazırlıq komitəsi yaradıblar. Bildiyiniz kimi mənim də sərvis seçiblər, mən olmuyor. Çox sağ olsunlar, minnətdaram. Bir daha Azərbaycan Xalq Hərəkatının İdarə Heyətinin üzvləri hamısı göstərdilər ki, onlar müstəqil insandılar, müstəqil işləməyə bacarırlar. Heç kəsin nə liderliyini, nə önünə getməyini qəbul eləmirlər, öz işlərini görürlər. Bugünkü durumla, bugünkü vəziyyətdə Azərbaycanla mən razıyam. Ancaq bir atalar sözü var, deyir, yerində saymaq gerilikdir. Razılıq özü gerilik aləmətidir. Ona görə qabağa baxmaq lazım, getmək lazımdır. Qanlı ayın 8-də keçirilən piketlə tamamilə dəstəkləyirəm onu. Tamamilə, ha, milyon faiz dəstəkləyirəm. İkinci söhbət ola bilməz burada. Bəs hərəkət olaraq? Nə? Hərəkət olaraq? Hərəkəti mən öz başıma qərar verə bilərəm. Hərəkəti... Hərəkətin üzvləri yığışıb, bir yerdə məsləhətləşib, qərar qəbul edirlər. Mən bir fərq kimi, sən bilir, fərq kimi tamam edəcək. İskəndər bəy, növbəti qurultayız başlayacaq və bizim əldə etdiyimiz məlumata görə siz dolay yollarından Fuad bəy, Asif bəy və bir başqa bir üzvü oradan uzaqlaşdırmaq istəyirsiniz. Və sizin bu məlumatlar elə bir ki, daxildən bizə çatıb, sizin öz aranızda olan adamlardan. Buna münasibətsiz. Və səbəb nədir ki, bu cür məsələlər ortaya çıxır? Niyə Fuad bəy, niyə Asif bəy? Sənlə mən bir-biri xətimizi görəcəyik. Azərbaycanın 10 milyon əhalisinin 9 milyon işdirlisi. Olmayan şeydə tapılır ortalığa çıxarır. Mən... Asif bəyin, Fuad bəyin üstündə Qurban bəyindən bağlıdır. Və onların sizin ətrafınızda olmağı təsadüfdürmü bugün, yoxsa yəni, biraz maraqlı gəldi deyə bu? Yəni, bu adamların üstündə Həsən bəyin, Asif bəyin, Qalih bəyin üstündə mən dar eləmişəm. Mən bunların təmizliyini görmüşəm, ülvülüyünü görmüşəm. Asif cavan oğlandı, Qalih cavan oğlandı, Fuad cavan oğlandı. Fuadın birinci elə bir xəyalı eşitməmişəm, bu nəysə bir nağıldır. Cavanın səhv olar. Amma cavanın səhvini əlində bayraq edib cavanı vurmaq olmaz, cavanı başa salırlar. Mən Əvasib bəyi Azərbaycanın bir gələcəyi görürəm. Əvasib bəy kimi cavanları gələcəyi görürəm. Elə də səni, elə də Fuad bəyi, yenə deyirəm. Fuad bəy bir dənə Azərbaycan Xalq Hərəkətində Azərbaycan iqtidarının Xarici İşlər Naziri gördüyü iş qədər iş görür. Nətər Fuad bəydən aralanma olur. Bu adamı iki dəfə Amerikada Dövlət Departamentinə davar edir. Dəvət ediblər, xalq hərəkətində fəaliyyətinə görə. Mən baxmayaraq ki, indi xanım bilir, mən Amerikanı ya İngiltərəni elə yaxud elə qəbul eləmirəm. Məndən ötəri birinci Azərbaycandır. Amma fəaliyyəti var ki, dəvət edirlər. Elə də Asif bəy. Asif bəy qəşək geyinir, görsək olandır. Modun geyinir. Hamı deyir, hardan aldı? İndi sabah geyinməsə deyəcəklər, bicliyindən geyinir.
Çörek yemeye gidiyorlar, hakan oğlu çörek yiyor. Çörek yemeye gitmende diğer bizliğinden çeyilir. Abi bir çaban oğlandı, bu giyinsin, yesin, içsin, gelsin. Tek halka hayanat eləməsin, yoktu. O tamamen cefengiz söhbətdir. Yani onların hamısını gelecek halka hərəkatında muavin görmek istedim. Özler gene deyirler, eğer hatırlıysa halka hərəkatı yaranından 5 nəfərin üstüne dava getdi. Hemen 5 nəfər orada avasıda vardı, Fuat yok idi. Hemen 5 nəfər gene kalıplar bir yerde fəaliyyət göstərdik. Bir-birdən aralanma hasad deyil, bir-biri qovalama hasaddır. Ümumi fikirlərimizi cəmləşdirək, bizi o qədər də birləşdirən amallar var ki, o amallar olmaz. Səni də, məni də, o xanımı da, hamımızı da. Mən inanmıram ki, Azərbaycanda xalqı sevməyən bir şəxs olsun. Hər ay özü bildiyi kimi sevir. O sevgini ümumiləşdirib xalqa xidmət eləmək olar. Sual yoxsa bir dənə sual? Buyur, tamam. Bir başqa sualım da olacaq. Mir Mahmud Mirəlioğlu Azərbaycan Xalq Hərəkatında, o da bir təmsilçilərdəndir və bizə məlumdur ki, sizin münasibətlərinizdə bir sərinlik var. Yəni, bir başqa bir tərəf Mir Mahmud Mirəlioğlunu Azərbaycan Xalq Hərəkatının önünə çıxarmaq istəyir. Münasibətləriniz hansı həddədir bugün? Xayiş edirəm bu barədə fikirlərinizi. Deyil, ümumiyyətlə, ziddiyyətlər barədə. Yaxından tanıyanlar, mən Türkün Çolanı oğlundan. Yani Çolan tayfalardır. Çolan tayfaları çok dövüşkən olurlar. Oğru, dövüşkən, quldur. Heç zaten korkmuyorlar. Onlar bircə seyitdən korkurlar. Ona göre de Mir Mahmud Bey hakkında istedim. Münasibetlerimiz yumuşak desek yoktu. Çünkü körpünü ben yandamamışam. Ama bir seyit kimi ne deyse eləyəcəm bu bakımdan. Ona göre yok. Bir halk hərəkətinin əleyhinə olması. Kim de onu lidere oylamak istiyor, Allah köbəl olsun. Nəzir kim ne verirsiniz? Nəzir kim ne verirsiniz Mir Mahmud Mirəlioğlu'ya? Nəzir. Nəzir kim ne verirsiniz? Nəzir. Seyidir. Deyirsiniz Seyiddir. Nəzir, ne nəzir eləyirsiniz ki, işleriniz yaxşı geçsin? Mən ona nəzir eləmərəm. Nəzir deyil, Mir Məsim Ağa var, Seyid Yusuf Ağa var, Seyid Bəhrəm Ağa var. 35 minlə. Seyid Fuvara var. Çox seyiddir. Mən təşəkkür edirəm. Xətirim çox istəyirəm. Başqa bir sual verəcəyəm İskəndər bəy, sizin fikirləriniz maraqlı olardı cəmiyyət üçün də. Bugün xaricdən təsirlərin olduğu qeyd olunur. Siz də bayaq qeyd etdiniz ki, siz o tərəfləri qəbul etmirsiniz, Qərbi Avropanı, yəni bizə də aydındır, milli təfəkkürlü bir insansınız. Bugün xaricdən təsirlərin olduğu qeyd olunur. Nə baş verir? Və bu təsirlər daha çox hansı istiqamətdən yön alıb Azərbaycana və Azərbaycan siyasi elitasının, diplomatiyasının buna münasibəti nədir? Bu dəqiqə xaricdən təhsillər var Azərbaycana, mən təqiq dərdimlərə müşkündür gəlmişəm Azərbaycana. Amma mən xaricdən olan təhsilləri qəbul eləmiyoruz. Bilsin ya, qəbul eləmiyoruz. Mən millətçiyəm. Məndən tərə Azərbaycan xaricdən var. Mən millət var. İstəyir Amerikası, istəyir İngilisi, istəyir Fransızı, istəyir başqa İranı, istəyir Rusiyası. Öz maraqlarını gözləyirlər. Mən o maraqların maraqlarına uyğun hərəkət edənlərlə qəbiləyəm. Xalqın mənəfəyinə uğur edənləri qəbiləyəm. Amma hansı təşkilatlar ona uyğundur, neyin illər, hələ ki mən bilmirəm. Amma sizə söz verirəm, bilən kimi sizə açıqlama verəcəm. Mənim üçün, yenə deyirəm, iki rək var. Qara rək və ağ rək. Məndən ötən üçüncü rək yoxdur. İskəndər bəy, mən üzr istəyirəm. İstəyirsiniz, 3 gündür gəlmişsiniz Azərbaycana, amma 30 ildir siyasətdəsiniz. Və mən düşünürəm ki, burada qeyri-siyasi milli müşahidə olundu və siz prosesləri çox gözəl analiz etmək, təhlil etmək qabiliyyətindəsiniz. Hansı? Yox, onu qəbul edirəm ki, mən sizdən də səmimi bir, yəni açıqlama götürdüm bu barədə. Bax xanım, Azərbaycan bəyəni özü-özünü idarə edir. Siz də bilirsiniz, Azərbaycanın bir hissəsi Okeanın o tərəfi, bir hissəsinin şimalı, bir hissəsinin canıb hissəsində İranın təsiri altındadır. O təsirlərin hamısından çıxmaq lazımdır. İstəyir iqtidar tərəfindən, istəyir müxalifət tərəfindən. Azərbaycan haqqında fikirləşmək lazımdır. Azərbaycan haqqında fikirləşmək lazımdır. Yaxşı, mən konkretləşdim. Rusiyadan təsirlər var mı və səviyyəsi nədir onun? Azərbaycanın başına gələn bütün bəlalar 250 il böyüyündə Rusiyadan gəlir. Rusiya imperiyadır, imperiya siyasətindən əl çəkməyib. Azərbaycanın məhvinə çalışan bir devlətdir Rusiya. Rusiya böyündə Jirinovskinin dilindən deyir ki, Azərbaycan yoxdur, quberniya var. Jirinovski dəli deyil, axmaq deyil, onu Putin dedisdirir.
Bəli, Rusiyanın Azərbaycana təsir getdikcə güclənir. Qarabağ problemin həllini tapmamağında yenə də Rusiyanın təsiridir. Çünki o münaqişələri saxlayıb Respublikada təsir eləmək istəyir. Baxın, Moldaviyada Prim, Rostovi, Ukraynada Donetsk, Luhansk vilayəti, Azərbaycanda Dağlı Qarabağ. Bunu Rusiya yaradıb, Rusiya bu ocaqları yaradıb, bu təsirində saxlamaq istəyir. Rusiyanın, Azərbaycanın inkişafında mənfi təsir çox böyükdür. Düzdür, bəzi qüvvələr onlara irad edirlər, hakimiyyəti saxlamaqdan ötəri onlarla oyun oynayırlar, amma ayınla oyun oynamaq olmaz. Ayının pəncərəsinin altında qalmaq ən böyük təhlükədir. Baxın, Abxaziya, Asetiya. Görün, nəqiqətlə belə şeylər Rusiyadır, hamısı Rusiyadır. Bu imperiyadır, imperiya siyasətində insanların məhkəmə qurulur. Təşəkkür edirəm. Əslində suallar çoxdur. Biz sizinlə bir başqa bir müsahibə hazırlayaq. Allah qoysa. Yox, sizə. Sizin televizorda bir dəfə mənə döşüyüblər də. Yox, döşəmək. Öyle mən... Siz döşəyərsiniz. Sən döşəmək nədir ümumiyyətlə? Yorğan döşəmək. Yox, məncə sual yoxdur artıq. Kəndinizə görə dərin minnətdarıq. Mənə necə gəlir ki, kifayət qədər yaranmış vəziyyətlə bağlı suallarınıza cavab tapdınız. Sənədlərin İskəndər bəy burdadır. O kimlərsə deyir ki, İskəndər bəy Bakıdadır, Azərbaycanda deyil, gizlənir, mənim evindədir, Şamaxıdadır və s. Onları da yalanlayan İskəndər bəyin müayinə və müalicəsinin əməliyyatlarını göstərən sənədlər burdadır. Hansı media nümayəndəsi istəsə burada kopya edərək tanış ola bilər. Yəni orijinallara zərər dəyməmə şərtilə. Sizin hamınızdan bir xahişim var. Mən sizin vasitənizlə adil Adil Qeybulluya, professor, alim Adil Qeybulluya minnətdarımı bildirmək istəyirəm. Və istəyirəm ki, hamı bilsin ki, o iki dəfə məni komadan çağırdı burada. Bir dəfə də qoymuyub cərrahi əməliyyat olmağa. Mən öz xəstəliyimi Bakıda, Türkiyədə professorlara danışan dedim, bunu sənə kim başa salıb? Dedim, Adil Qeybulla professor. Onun telefonunu götürdülər. Mən onları başa sala bilmədim ki, belə bir sanatda adam bir padvalda 3 metrlik bir otaqda durur. İnanmadılar. Mən əksi sualından professora sual verdim ki, 3 dənə professor mənə əməliyyat edib. 60 min əmək haqqı alınırlar. Aqil Qeybulla da 200. Nə diaqnoz qoymuşdum ha xanım, and olsun Allaha. Bütün aparaturalar həmən diaqnozu qoydu. Sənətləri də ona yolluyublar ki, kontrollar kontrol deyirlər. Kontrol yerinə baxır. Minnətdarıq.